Serbiya. Bir çox ölkələr kimi o da 2022-ci il fevralın 24-də başlayan Rusiya-Ukrayna müharibəsindən qaçan miqrantlara qucaq açan dövlətlərdəndir. Rusiya vətəndaşı Vadim Morus və nişanlısı da bu ölkəyə gələn 10 minlərlə miqrantlardandır. Belqrada üst tutan gənc kanki sürməklə məşğuldur. O, doğulduğu şəhər Moskvadan uzaq olsa da, özünü evdəki kimi hiss etdiyini deyir. Serbiyada yaşamaq mənim üçün asan oldu. Çünki peşəkar kanki sürənəm. Hətta ölkədə yeganə peşəkar kişi kanki sürən mənəm. Kanki meydançasında işə başlayanda insanlar dərhal mənə yaxınlaşıb övladlarına məşq etməyə də kömək etməyimi xahiş etdilər. Elə lap əvvəldən serblərlə görüşməyim, onlarla əlaqə qurmağım adaptasiya prosesini sürətləndirdi. Serbiyadakı rusiyalıların faktiki sayı Almaniyaya üst tutanlardan az olsa da, 2 milyondan az əhalisi olan paytaxt Belqradda rus miqrantların mövcudluğu kəskin şəkildə hiss olunur. Çoxlu sayda rusiyalı vətəndaş bir anda ölkəmizə üst tutdu. Bir çoxu qruplar, koalisiyalar yaratdılar. Əvvəllər şəhərə gəzintiyə çıxanda 4-5 rusiyalının səsini eşidərdin. İndi isə mərkəzdə rus miqrantlarla dolu restoran görə bilərsiniz. Hətta bəzi kiçik rus qəsəbələrdə yaranıb. Digər məqamsa, bura gələnlərin bir çoxunun stresli, travmalı olmasıdır. Onların çoxu ünsiyyət qurmaqda çətinlik çəkirlər. Hətta bir ildir çantalarının üstündə oturub başqa yerə köçürüləcəklərini gözləyənlər də var. Siyasi analitiklər isə bildirirlər ki, rusiyalı miqrantlar Serbiya iqtisadiyyatına təkan ola bilər. Miqrantların ölkənin mədəni həyatına təsiri isə istisna edilir. Rusiyalı miqrantlar əsasən informasiya texnologiyaları kimi spesifik sahələr üzrə mütəxəssisdirlər. Ona görə də müəyyən qədər vergi ödədikləri üçün bu dövlətə iqtisadi töhfə verə bilərlər. Onlar Serbiyanın mədəni həyatına təsir göstərə bilməzlər. İnsan ilk baxışdan anlayır ki, onlar cəmiyyətimizin bir parçası deyil. Etnik mənsubiyyəti nəzərdə tutmuram. Davranışına, görkəminə görə deyirəm. Son rəsmi məlumatlara görə 2022-ci ilin fevralından 2023-cü ilə qədər 30 mindən çox rusiyalı Serbiyada müvəqqəti yaşamaq üçün qeydiyyatdan keçib. Qeydiyyatdan keçməyən rusiyalı miqrantların sayı isə faktiki 100 mini ötüb.